Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda və Abşeron yarımadasında sentyabrın 13-də bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Big Az'a verilən məlumata görə yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var, gündüz yağıntıda qısa müddətə fasilə olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-19 isti, gündüz 19-23 isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16 isti, gündüz 16-21 isti, dağlarda gecə 1-6 isti, gündüz 6-11 isti olacaq.